Dünənki piketlə bağlı hər kəsin fikri müsbətdir, bizim də fikrimiz müsbətdir. Piket alınıbdır, yəni normal bir məsələdir və indiyə qədər bu hakimiyyətin etmədiyi bir iş idi, etdi və heç kəs xatırlamır. Bir Sovet hökumətinin axırlarında yalnız Bakı şəhər, Bak Sovetin qarşısında və Mərkəzi Komitənin qarşısında piketlər, mitinglər, nümayişlər olubdu. Ondan bitmişdi. Və bu bərpa olundu. Təbii ki, qüsurları da var, amma biz qüsurlardan danışmayaq. Orada özünü apara bilməyən adamlar da var. Kimsə kimisi acılayıb eləyib. Bunlar da olan şeydir. Amma piket alınıbdır, yüksək səviyyədə alınıbdır. Təqdir eləmək lazımdır. İndi kimsə böyüyüb gözləri daha çox adam görüb, o ayrı bir şeydir. Amma əsas odur ki, məqsədə nail olunub. Çox normaldır. Mən dünən sizin də verilişə baxırdım. Orada 25 mindən də danışırdılar. Normaldır da indi adamın yanaşmasıdır. Belədir. Dünənki günün mühüm tərəflərindən birisi Azərbaycan hakimiyyətinin hoqqabazlığıdır. Yeni hoqqabazlığıdır. Baş nazirin dəyişdirilməsi məsələsi. Yəni bəlkə də eyni vaxtda bunu ediblər. Deyəsən mən danışıram ama burada deyirlər ki əlaqə yoxdur, yazıldı. Yəni Siz danışın, siz danışın, səsiniz gəlir. Danışın, səs gəlir. Hə, təşəkkür edirəm. Yəni burada o da bu hoqqabazlıq da ondan ibarət oldu ki, baş naziri yola saldılar. Yeni, daha korrupsiyoner, daha böyük rüşvət və ailənin sərvətlərinin qoruyucusu. Belə demək mümkündürsə, İlham Əliyevlərin xəzinədarını baş nazir qoydular. Yəni obrazlı desək. Və çox uğursuz bir məsələ idi və bu da ancaq elə başını əyməklə məşhur olan bir baş nazirdi ki, elə əyilməsiylə hələ bir zarafatı da salıblar ki, deyəsən yaxında da əyilə ilə iməkləyəcək deyəsən. Belə bir adam gətirdilər, qoydular. İndi düzdür, biraz öz işləridir, öz varidatlarını, sərvətlərini qorumaq istəyirlər, daha etibarlı əldə saxlamaq istəyirlər. İstəyirlər ki, baş nazir gündə bir neçə dəfə ailənin tapşırığı yəqin yerinə yetirsin və s. və s. Bunlardır. Amma hər halda çox ayıb bir məsələ oldu bu baş nazir dəyişdirilməsi. Amma daxili işləri ailə məsələsi olsa belə dövlət adına edilməməlidir. Yəni bunu belə necə məsələn birinci vitse prezident təyin eləyəndə bu məsələni belə ölçdülər, biçdilər, təyin elədilər. Gələ bunu da elan eləyərdilər ki, biz belə məqsədə uyğun bildik ki, Novruz Məmmədovdansa Əli Əsədov daha yaxşı.